Güzel aksi okuyayım sana. Allah şahidi başım güzeller. Olmasın Allah. Heydər necə heydər, söylərdi sənumi ki, kəmali xilədən mən. Torpaqdan umayən deyim, boşdur. Mən üzr istəyirəm, tanımıram, sən mənə deyir ki, kəmali xilədən mən. Mən Bakıya gedəcəm, can, səhər tozca getməliyəm. Hey, heydər necə heydər, söylərdi sənumi ki, kəmali xilədən mən. Torpaqdan umayən deyir, hayyü səmədən mən. Ərşin yoluna, fərşidən artıq bələdən mən. Əzizlərin, ləmyulət evinlə, ləmyulət evindən mütəvəllid bələdən mən. Bəh-bəh o günün aşıq, bəh-bəh o günün aşıq sada gəriyən mən. And olsun əlinin canına, doğma nə oxuyum sən üçün, heydəriyən mən. Eşək Həzər nə yazır? Heydər necə heydər, ona Kəbə qucaq açdı. Xətmi Rəsulun evində ayaq açdı. İslama gözün cümlə səhabdan qabaq açdı. 11 öcətdə o kökdən qudaq açdı. Hər yerdə fəxirlə deyirəm Cəhəriyəm mən. And olsun əlinin canı, heydəriyəm mən. Eşək Həzər nə yazır? Qeyrətliyə qeyrətsiz olanlar çəkər əsrət. Yaxşı nədir qeyrət, görəsən hardadır qeyrət? Qeyrət əgər alsaydı bir insan kimi surət. Deyir, birdən qeyrət insan cildinə girsəydi. Eşək Həzər deyir, mən bunu yazanda deyir, içimdən birdən his məndən danışdı. Bunu deyim, verim sənə, axsaqqalıma. Çox acı bir. Deyir, bunu yazanda İçimdəki hissdir ki, mənə dayan, sən nə danışırsan, qeyrət kimdir, əbərfəz kimdir, sən qeyrət əbərfəzə tay qurursan. Bax, qeyrətliyə qeyrətsiz olanlar çəkər əsrət. Yaxşı nədir qeyrət görəsən, hardadır qeyrət? Qeyrət əgər olsaydı bir insan kimi surət, aya bu ki qeyrətli ələmdardır deyərdiz, əbərfəz deyərdiz. İnsan gör necə insana bənzərdir deyərdiz. Deyir içimdəki hissdir şair dayan. Qeyrət dilə gəldi, bu sözə söylədi şair. Tay tutma əbəl fəzlə məni Allaha xatir. Dayan! Mən kimdir əbəl fəz deyəcəm? Sən elə təsvir bir dağdır. Əbəl fəz onu bir mənə nisbət şair. Dağdan qoparılmış balaca zərrədi qeyrət. Dedi, bir dağdır əbəlfəz, onu vermə mənə nisbət. Əbəlfəz dağdırsa dağdan qoparılmış balaca zərrədir qeyrət. Tarix onu tərif eləyib öz kitabında. Alimləri biz qeyd eləyib yüz kitabında. Qeyrət deyil. Tarix onu tərif eləyib öz kitabında. Alimlərimiz qeyd eləyib yüz kitabında. İznim əgər olsaydı mənim söz kitabında. Allaha acıq getməsə bir kəlmə pozardım. Qeyrət sözünə xət çəkib Əbbası yazardım.